Keçmiş həyat yoldaşları olan Rüfət Dədayev və Lyubov Novikova dəlduzluğun qurbanı olublar. Azərbaycan məhkəmələri isə onların hüquqlarını müdafiə etmək əvəzinə bu cinayət əməllərini qanunlaşdırıblar. Bu barədə Bazar Ertəsi Ratinin mətbuat mərkəzində keçirilən mətbuat konfransında Rüfət Dədayev və onun vəkili Aslan İsmailov məlumat veriblər. Dədayev və Novikovanın bəyanları 2000-ci ilin əvvəllərində onlar boşanıb və əmlaklarını bölüşdürmək barədə qərar verdikdən sonra başlayıb. Onlar 2001-ci ilin sentyabrında öz mülklərini Rauf Bayıq oğlu Kərimova satmaq barədə razılığa gəliblər. Söhbət Nizami küçəsi 46 ünvanda yerləşən, tikintisi yarımçıq qalmış binadan və eləcə də həmin ünvanda yerləşən 12-13 saylı mənzillərdən gedir. Bu 4 mərtəbəli bina Dədayev və Novikovaya məxsus 3-4 saylı mənzillərin və kiçik bir dükanın yerində inşa olunub. Binanın layihələşdirilməsi və tikintisi üçün onlar Bakı Meri 1938-ci sərəncamı rəsmi icazə alıblar. 2002-ci ilin 6 iyul tarixində tərəflər ilkin alıq satıq müqaviləsi imzalar. Sözü gedən bina və 12-13 saylı mənzillərin alınması üçün Kərimov 6 ay müddətində 425 min dollar məbləğində pul ödəməli idi. Lakin o müqavilə löhdəliklərini yerinə yetirmək və 2002-ci ilin martı imasına dək yalnız mülkün sahiblərinə 196 min dollar pul ödəyib. Vəkil İsmailovun sözlərinə görə Kərimov bundan sonra ödəniş etməkdən yayınıb və qalan məbləği müxtəlif mülklərlə əvəz etməyi təklif edib. Lakin bu istiqamətdə konkret addımlar atmayıb. Vəkil bildirib ki, Kərimov öz təklifini prezidentin köməkçisi Əli Əsədovun adından irəli sürüb. Vəkil və Dədayev bildiriblər ki, onlarda Kərimovun bunu deməsi barədə video sübutlar var. Belə ki, məsələ ilə bağlı prezident administrasiyasından şərh almaq mümkün olmayıb. Mən bunu deyirəm.